Herkese selam dostlar, ben Abdullah. Bugün HODL Group of Campaign Token'in tanıtımını izleyeceğim. HODL ada, yani bir ilk coin adı HODL adadır dostlar. Gördüğünüz gibi HODL ada çıxıb HODL BTC, HODL ETH, HODL Boost, HODL BNB çox yaxında çıxacaq dostlar. Yani eğer siz de bunları qaçırmadan almaq istəyirsinizsə bu grupu takipte kalın. HODL ada connect dedikdə bizi HODL adanın rəsmi saytına atır. Bu gördüğünüz gibi bizim ümumiyyətlə HODL grupun web saytıdır. Fikirleri çok güzel fikirdir. Mən bəyəndim həqiqətən. Niyə? Çünki en azından belə bir şey fikirləşir. Bütün coinları öz altımızda birləşdirək və onları tutan insanlara onlardan hədiyə eləyək. Bu şəkildə HODL deyə bir coin çıxartsalar və o coin də çox böyük partlama edəcəyini düşünürəm. Nədən? Çünki altında en azından özünün kimi yüzlərlə coin olacaq və bu da onlardan biri olacaq. Ən böyüyü, ən başı. Burada gördüyünüz kimi HODL haqqında məlumat verilir. Abolit Riot Map haqqında, tokenimiz haqqında dostlar məlumat edir. Burada gördüyünüz gibi hamısını videolar şəklində veriblər. Daha ətraflı və daha aydın olmağı üçün 4.5% tax fee-di və marketingdi. 8% hədiyə üçün kəsilir alan zaman 5%, 4% marketing üçün 1.5% liquid pool üçün və bu da sonda dostlar. Yəni bu tax fee alan zaman fee-di. Burada bizə verilən məlumatlara baxaq. Total safisi 1 milyondur. 1 milyarddır dostlar. Total safli burada pre-sale'de 60% satılır, private sale'de 15% satılır, 15% yandırır, 5% marketing, 5% airdrop. Bu kadar sadə. Aşağı inək. Aşağı inəndə roadmap. Roadmap haqqında da məlumat alaq. Roadmap'in videosuna daxil olaq və Roadmap'in videosunu izləyək sizin gözünüzün qarşısında. Mən videonu izləyirsə sizə danışacağım ki, nə olub bitdiyini lap yaxşı anlayaq. Burada gördüğünüz kimi TED audit alınacaq, web sayt dizayn edəcək, MIM'dən çox Telegram üzvü olacaq, launch edəcək PancakeSwap'da, CoinGecko listələnəcək, GMG'də listələnəcək, GVV'yə keçiriləcək daha sonra, yəni airdrop kimi bir şey. Bundan sonraki gələcək ikinci yolda reinvest açılacaq dostlar. Yəni əgər siz öz gələn pullarınızı təzədən burada reinvest edə biləcəksiniz. Merchant store açılacaq. Yəni NFT mağazası kimi bir şey. NFT-lər alan zaman tax fee-lər kəsiləcək. Burada 10 mindən çox Telegram nəfərinə çatacaqlar. Çox böyük giveaway keçirdəcəklər. Oyun turnuvası olacaq. Staking collaboration deyə bir şey. Yəni staking açılacaq. Certik auditi alınacaq və bu qədər. Bu da ikinci üzü istədikləridir. Aşağı indikdə burada Məhəmməd Eyüblər tema haqqında YouTube və Gildi. Kontakt burada dostlarınızla, yəni öz adamlarınızla kontakt qura bilərsiniz. Burada HODL Group of Ad Campaign, burada Telegram qrupları var və Twitter qrupları var. Telegram qruplarında mən varam, daxil olun Telegram qruplarına və sizə göstərəm dostlar. Gördüyünüz kimi HODL-dan Telegram qrubu budur. Yəni burada söhbət edə bilərsiniz. Admin vəsaitə həmsə buradadır və bunu burada sizlə belə söhbət edirlər. Burada gördüyünüz kimi oyun var. Oyunu da oynaya bilərsiniz. Yəni o Bayek Gaming NFT deyəndə burada görürsüz Alex 1-ci yerdir və mən burada heç 20-ci yerə də çata bilmədim dostlar. Biraz oynadım düzdür amma 20-ci yerə belə çata bilmədim. Siz də bu oyunları oynaya bilərsiniz. Play the Discord game deyəndə sizi zərfə atacaq. Follow deyib Twitter hesablarını takip atan başa çıxanda gördüyünüz kimi ən son paylaşımları bu pin paylaşımıdır. 4 saat əvvəl paylaşım ediblər. Toplamda 9000-ə yaxın ada ödəyiblər dostlar. Gördüyünüz kimi çox yaxşı bir şəkildə. Yəni bu ada da az bir şey deyil. 9000 ada dostlar nə qədər 10000 dollara yaxın pul eləyir. HODL adanı gördüyünüz kimi paylaşanları görmüşsünüz, kimlər paylaşıb. Ən çox böyük yerlərdə reklam veriblər. Burada VPMH-da, HODL-da gördüyünüz kimi 8% trendə düşüb və trenddə də var. Aşağı indikdə POCOIN-də qrafini görmüşük. Əgər siz məsələ POCOIN-ın qrafına baxmaq istəyirsinizsə, şərt deyil ki, iminli gedib kontakt adresi baxasınız. H ada yazanda avtomatik çıxacaq. Burada gördüyünüz kimi alışları görün, qiyməti görün, amma mən gedib bir dənə sizə burada oyunu göstərəm dostlar, mən oyunu necə oynamaq olar. Oyun səhifəsi qarşımıza açılandan sonra play game deyib oyunu oynayacaq. Amma ondan əvvəl gəlin bir dəfə də buna baxaq. H ada dediyimiz kimi adı idi, HODL-da qarşımıza açılsın səhifə. Açılan səhifədə girək baxaq. H ada necə çıxmadı, bir dəqiqə. Bir saniyə dostlar. Mən qrupdan HODL adanın kontrakt adresini götürdüm və gəldim. Gördüyünüz kimi HODL-dan kontakt adresi budur. 253 BNB-lik likvid var dostlar. Haradasa 100000 dollara yaxın likvid var və 321000 isə burada market cap var. Coin çıxdığı qiymətlərdən çox yuxarıdadır dostlar. Yəni çıxdığı qiymətlərdən haradasa 2x qədər yuxarıdadır, 1.5x.
Burada alım-satımlar görsənir. Son zamanda satımlar artıb. Yəni normal dostlar çıxdığı qiymətdən aşağı düşür. Əgər prosesdə satışlarını dayanıb bu qiymətə gəlib sata bilibsə, həqiqətən halal olsun deyirəm mən. Telegram qruplarda budur. Oyunu göstərəcəyim dostlar. Oyunu oynamaq üçün qarşımızda açılan səhifədə Play Game deyəcəksiniz burada və Play Game deyib oyun oynayacaqsınız. Sizin oynadığınız skorlar gəlib qrupa düşəcək və o qrupda daha ətraflı görə bilərsiniz. Məsələn indi mən Play deyib bu oyunu oynamağa başlayıram. Burada gördüyünüz kimi belə bir oyundur. Yəni gördüğünüz gibi ben bu oyunu düzdüm dostlar. Siz de böyle oyunu artıra bilirsiniz. Burada en çok yığanlar vesaire görsənir. Onlarla bir yerde oynayabilirsiniz. Mən dinlediğinizde teşekkür ederim. Kanalıma abone olmayı, videomu beğenmeyi yaradan çıxartmayın. Eğer her hansı bir sualınız varsa mənim Telegram'dan yazabilirsiniz veya yorumlardan yazabilirsiniz. Bütün yorumları bir oxuyuram. Mənimle sponsoru paylaşım etmemi istərsiniz. Aşağıda verdiğim Gmail'dan, Telegram'dan vesaire farklı yerlerden mənə ulaşabilirsiniz. Bu kadar dostlar. Çok sağ olun, salamat kalın, özünüzü yaş bakın. Gələn videoda görüşənə dək.